Tikdirdiyi binaların sayına görə Bakı milyonçuları arasında birincilik qazanmış Ağa Musa Nağıyevə Sovet hakimiyyət illərində istismarçı kapitalist damğası vurulmuşdu. Hətta Ağa Musaya xəsis deməkdən də çəkinmirdilər. Halbuki onun həyatına, fəaliyyətinə nəzər yetirdikdə tamam başqa nəticəyə gəlmək olur. Bəs əslində Ağa Musa Nağıyev kim idi? Ağa Musa Nağıyev 1849-cu ildə Bakının Biləcəri qəsəbəsində kasıb ailədə anadan olub. Atası Hacı Əli Nağı Məmmədoğlu ailəsini saman satmaqla dolandırırdı. Ağa Musanın anası Rugiyə Məşədi Məmmədyar qızı isə evdar xanım idi. Varlanandan sonra kasıblıqda çəkdiyi əziyyətləri unutmayan Nağıyevin var dövləti Hacı Zeynalabdin Tağıyev də ötüb keçirdi. Onun bir gözəl həsası var idi, əl ağacı əlində. Onu qocalıqdan deyil, ümumiyyətlə o ağalar, pullular biraz tanımışlar. O ağacı dəb idi götürməyə əllərində. Və o ağacın ucunda basanda oradan siqaret çıxırdı. Halbuki Ağa Musa Nağıyev siqaret çəkən olmayıbdı. Həyat yoluna borcla başlayan Ağa Musa 50 yaşından sonra əksər milyonçulardan varlı idi. Ağa Musa Nağıyev təbii ki, özü zəhmətkeş bir insan olubdur. Onun bioqrafiyası bunu göstərir ki, baxmayaraq ki, o da digərləri kimi kiçik o torpaq sahələri sayəsində, neft fontanı vurmaq sayəsində birdən-birə neft maqnatına çevrildi. Ağa Musa Nağıyevin sadəliyinə başqa mənbələrdə də rast gəlinir. Üzündə hər zaman təbəssüm olarmış, amma bu təbəssümün arxasında dərin kədər, ağrılı zəhmətkeşlik vardı. Ömrümün 35 ilini mən ona həsr etmişəm, onun tədqiqatına həsr etmişəm. Mənə dedilər ki, siz onu necə təsvir edirsiniz? Mən şəklinə baxıb, bilirsiniz, bir səhifəlik demək olar ki, əsər yaratdım. Onu yeməyindən, Bakı kutabını sevməyindən, Bakının düşbərəsini sevməyindən və heç yerdə çörə yeməyib, evə gəlib həyat yoldaşı Ümmə Səlmə xanımın əlindən nə isə soğan bozbaşı yeməyindən, küftə bozbaşı yeməyindən belə başladım və üzünün cizgilərində mən onun çox şey gördüm. Yəni onun əzabını, əziyyətini 11 yaşından 18 yaşınacan limana gedib hambalıq elədiyini, inanın mən onu oxudum onun üzündən hamısını. Və onu çəkdiyi əzabları, əziyyətləri mən onu oxudum, gördüm. Belə bir ifadə var. Pul qazanmaq bacarıqdır. Onu qoruyub saxlamaq müdriklik, ondan düzgün istifadə etmək isə istedaddır. Ağa Musa Nağıyev də bu xüsusiyyətlərin hər üçü cəmləşmişdi. O, qənaətçil olub, pulu hara və nəyə xərcləməyi dəqiq hesablaya bilirdi. Ümumiyyətlə, bu, bilirsiniz, bazar iqtisadiyyatının qanunudur. Yalnız bir sahə ilə məhdudlaşdırmaqla o rəqabətin qarşısında dayanmaq mümkün deyildi. Ona görə manufakturadan başlayan bir iş həyatı, onun dükan açması, sonra Balaxanıda, Sabunçu, Ramana, Əmircanda neft mədənlərinin sahibkarı olması, ən azından Sabunçu, Balaxanı və Ramanada 65 neft buruğuna sahib bir şəxs idi. Balıq sənayesinin yaradıcılarından, əsasını qoyanlardan biri kimi Ağa Musa Nağıyevi görürük. Ağa Musa Nağıyevi Azərbaycanlı sahibkarlar arasında əməkdaşlıq nümunəsi kimi də göstərmək olar. Onun bank kontoru vardı. 1914-cü ildə Tağıyevlə birlikdə bank ticarətinin əsasını qoyur və onun idarə heyətinin sədri olur. Nağıyevin həyat yoldaşı, biləcərli, Kərbəlayı Cəfərin qızı Ümmə Səlmə xanım idi. Ağa Musa onunla evlənəndə hardasa 30-31 yaş varmış. İki övladı olub, oğlu İsmail və qızı Ümmülbanu.
Atam deyirdi ki, güya ki onların gəlir mənbələri daha çox olub o vaxt. Musa Nağıyev gibi biraz kasıb olublar. Hatta yani böyle fark olub. Ama ona bakmayarak Ümmet Səlimə'ye demeli Ağa Musa Nağıyev'e öğret olubdu. Ve ona həmişe simbol kimi ona büyük hürmet olub, sevgisi olub, məhəbbət olub. Elizaveta Grigoryevna Cankorova adında bir Yahudi, Gürcü Yahudisi 16 yaşında Azərbaycana gələndə, Bakıya gələndə Ağa Musa Nağıyevin nəzərindən qaçmır və onunla eş işrət də məşğul olur demək olar. Amma sonradan bu məhəbbətə çevrilir. Çünki həqiqətən onların sevgisi olubdu. Bunu mən inkar edə bilmərəm. Amma evlatları olmayıbdı. Ümmi Səlmə xanım bununla xəbər tutanda çox incik olubdu, incik düşübdü. Yəni o belə şeyi qəbul eləməyibdi. Və belə qərara gəlir ki, cismən ayrılır ondan. İsmailiyyə binası yanandan sonra Ağa Musa özünə gələ bilmirdi. O tez-tez bu sözü deyirmiş. Mən İsmailı bir daha itirdim. Bu düşüncələr onu sarsıdır, yataq xəstəsidir. Ağa Musa son gününədək uşaqlarının anası olan Ümmə Səlmanın yanında olur və xanımı ona qulluq edir. Musa oğlu İsmailı İsveçrədə aldığı müalicə zamanı ziyarət edərkən qotik üslubda tikilmiş saraylara həsrətlə baxırdı. O, oğlunun sağalacağına ümidini üzmədən, onun şərəfinə Bakıda bu binalara oxşar bina tikdirəcəyinə qərar verir. 1906-cı il fevralın 16-sında ağır vərəmdən heç cür yaxa qurtara bilməyən İsmail dünyasını dəyişir. Ağa Musa İsmailiyyə binasını tikməyə qərar verir. Bina istedadlı polyak memarı Iosif Ploşkanın ilk işi olub. Qızıl rəng və əlvan mərmər daşların istifadə olunduğu bu tikili Venesiya saraylarının təcəssümüdür. O elə bir binadır ki, İsmailiyyə binası. Birbaşa Azərbaycanın oyanışına xidmət etmiş milli düşüncə ocaqlarının yerləşdiyi bina olubdur. Burada siyasi partiya, ictimai təşkilatlar, hümmətdir, müsavatdır. Bu təşkilatlar bu binada yerləşibdir və Bakı Müsəlman Xeyriyyə Cəmiyyəti burada yerləşibdir. Bu elə bir xeyriyyə cəmiyyəti idi ki, dövlət içərisində bir dövlət qədər fəaliyyət göstərən bir cəmiyyət olubdur. ...1913-cü il aprelin 7-sində istifadəyə verilən İsmailiyyə binası böyük bir mərkəzə çevrilir. Zaman zaman burada siyasi müzakirələr də aparılırdı. 1917-ci il aprel ayının 26-sında xalq müəllimlərinin iştirakı ilə tələbə konfransı bu binada keçirilir. İçəri şəhərin fonunda İsmailiyyə nadir memarlıq nümunəsi olaraq bu günədək diqqət cəlb edir. 1918-ci ilin mart ayında Bakı Qırmızı Qvardiyanın atəşi altına düşəndə ilk Müsəlman Xeyriyyə Cəmiyyətinin dayağı olan İsmailiyyə binası müqavimət mərkəzindən biri olur. Aramsız hücumlara məruz qalır. Hətta ermənilər binanı yandırmağa nail olurlar. Seyid Hüseynin obrazlı sözü ilə desək, o yanmadı deyir. Onun yanmadığına inanmaq üçün qonşuluqda qaldırılan o Azərbaycan parlamenti üzərindəki üç rəngli bayrağı görmək lazımdır. Yəni o ideyanın daşıyıcısı binanı yandıra bilərlər, amma onu məhv edə bilmədilər. İsmailiyyə 1922-1923-cü ildə memar Aleksandr Dubovun iştirakı ilə bərpa olunur. Ağa Musa Nağıyevin övladı İsmail son dərəcə vətənpərvər bir şəxs olubdur. O çox gənc yaşında vəfat eləyibdir, amma onun vəfatı ilə bağlı Nəriman Nərmanovun xüsusi bir məqaləsi olmuşdur ki, məhz Ağa Musa Nağıyevin övladı İsmailı müasir, yəni dövrünün gənclərinə örnək göstərirdi ki, baxmayaraq zəngin bir ailənin, zəngin bir atanın övladıdır. Amma o da həmin dövrdə xalqı oyatmaq üçün, tərəqqiyə çatmaq üçün yeganə vasitələrdən biri olan teatr vasitəsilə, tamaşalar vasitəsilə xidməti göstərənlərdən biri olub. Bax, belə bir övladın atası idi həm də Ağa Musa Nağıyev. Ağa
Ağam Hüseyin Ağa qarşısına belə məqsəd qoymuşdu ki, 100 bin atıksın. Amma 70 yaşında o İsmail oğlun dərdindən rəhmətə gedəndə, vəfat edəndə axıq 98 binası var idi. Və mən o gün demişəm ki, İspiritçi bankında onun 413 milyon pulu var. İngiltərə banklarında onun böyük yatırları var. Və mən arzu etmişəm ki, əgər o pullar Azərbaycana gətirilərsə, əl çatmalı olarsa, 2 bina tikib onu Ginçiz kitabına 100 bina tikən kimi, tikdirən kimi sallayacağım. Bu mənim də arzumdur. Saman satan Hacın Ağının oğlu Ağamusa. 11 yaşında hamballıq edərək əlinin qabarı ilə qazandığı pulun hesabına 49 yaşında milyonçuya çevrilmişdi. Atası ona bacardığı qədər bina tikdirməyi nəsiyyət edir. Bakıya xüsusi üslub gətirən, onun hüsnünə qərb və şərq memarlıq koloritini bəxş edən qeyri-adi gözəl binaların əksəriyyəti Ağamusa Nağıyevin tikdirdikləridir. İl, martın 4-də o dünyasını dəyişdi. Onu bala dərdi öldürdü. Ağamusa vəsiyyət edir ki, məni oğlum İsmailın yanında Kərbalada dəfn edərsiz. Buna görə də Ağamusa Nağıyevi əmanət qəbir kimi Çəmbərə kənddə dəfn edirlər. Belə olur ki, 1931-ci ildə Kirov parkı salınır həmin Çəmbərə kənd qəbir sandığın yerində. Xəbər gəlir ahali qardaşına ki, biz sən Ağamusanın nəşini götürün buradan, qalmasın. Nəşə çıxartırlar, 40 günə yaxın onu evdə saxlayırlar kutunun içində. Və din adamları xəbər tutanda çox onları danlayır ki, nəş torpaqda olmalıdır. Bunlar pul axtarırmışlar ki, artıq heç nə yoxdur əldə. Nə 98 bina var, nə 413 milyondan bir xəbər ətər var, heç nə yoxdur. Belə qərara gəlirlər ki, onu Biləcəridə ata yurdunda qəbristanlıq olub, adı Proparkında adlandırıldı. Orada dəfn edirlər. Orada dəfn olur 1931-dən 38-ə qədər. 38-ci ildə xəbər gəlir ki, Proparka qəbristanlığı sökülür və onun yerində vaqon deposu tikiləcək Biləcəridə. Onda anam gizli yollarla, atam burada olmuyordu, anam gizli yollarla göndərib, balış üzünə kəfən dolmuyor, balış üzünə nəşi gecə ikən şam ışığında yığıblar, gətiriblər Biləcəri qəbristanlığında, orada dəfn edirlər. Kərbəla həsrəti ilə yanan əmanət qəbri məcburən 3 dəfə məkanını dəyişdikdən sonra yalnız 1998-ci ildə Biləcəri qəbristanlığında rahatlıq tapır. Bakıda onlarla bina tikdirən milyonçu Ağamusa Nağıyev kasıblıqla böyümüş, böyük əziyyətlər çəkərək var mülk sahibi olmuşdu. Nə qədər varlı olsa da, o heç vaxt kasıb ailədən gəldiyini unutmamışdı. Hətta bu sadəliyi onun tikdirdiyi binalarda da əks olunub. O binaların üzərində həmişə benzil qoyulurdu. Benzildə hambal şələsidir. Hambal şələsinin kənarlarında saman çələngləri, ortada isə MN, yəni Musa Nağıyev. Keçmişini heç vaxt unutmayıb ki, mən hambal olmuşam, utanmayıbdı. Atası saman satan olduğundan da utanmayıbdı. Və mən bugün qeyri-hökumət təşkilatı yaratmışam. Musa Nağıyevlərinə Milli Dəyərlərin Qorunması İctimai Birliyi və onun həm emblemim, onun emblemidir. Həm də bax, belə bir möhürün ortasında onun emblemini yaratmışam. Və mən elə bilirəm ki, hər möhür vuranda mən onu yaşadıram və ona rəhmət oxuyuram.